Herkes salamlayıram. Bugünkü videoda mən ingilis dilini bilmeyenler veya zayıf bilenler veya bildiği halda bazı hallarda herkesin çetinliği olabilir. Bazı sözler başa düşmedi veya cümleler başa düşmedi. Bununla alaqalı hansı tip online vasitelerden istifadə edilerek ingilis dilində bilmədiyimiz sözleri yani bir veya bir bilgi çetinliğimizi necə aradan qaldıra bilərik. Bununla alaqalı bazı online vasitələr sizinlə bölüşəcəm. Deməli, ilk olarak yani ilk vasitəmiz bizim application olan Mail Translate'dir. Bu yani Google Chrome'da istifadə etdiyimiz bir extension'dır. Bunu necə əldə edə bilər? Bunu mən izah edeyim. Deməli, bu bütün extensionlar Google Chrome'da istifadə olunan Chrome Web Store dediğimiz bir bazar deyə yani buradan əldə olunur. Ve bu düğmeye basmakla biz istediğimiz yani istediğimiz extension'ı elde edebiliriz. Belki bazıları pulludur ama biz istifadə edeceğimiz hansı pulsuz olacak. Birinci application EJ English Learn English with Movies. Yani ki, filmlerle burada yani subtitle'larda da istifadə edebiliriz. YouTube'dan, Netflix'de, Coursera'da. Bu yani artık benim yüklediğim için mende rated yazır, yani ki bunu değerlendirin ki necə bir programda öz müştərilərin anlayışını ölçmək için istifadə edilir. Yani siz əgər yükləməmsizsə bu EJ English programını, o zaman Add to Chrome diye bir burada düymə görəcəksiniz. Add to Chrome edirsiniz, onsuz da avtomatik programınız yüklənir və ondan sonra istifadəyə yararlı olur. Necə istifadə olunacaq bunu da izah edəcəm. Bundan əlavə Mail Translate dediğimiz bir program var. Mail Translate extension. Bu da yani ben artık yüklediğim için rated yazır burada ama sizde eğer yüklenmiyorsa Add to Chrome diye bir düğme göreceğiz. Onları yüklüyorsunuz ve sonra da yani istediğiniz formatı elde edebilirsiniz. Mesela scholar.google.com diye bir web site var. Yani akademikler daha çok istifadə edir, doktorantlar veya akademik məqalə yazında. Məsələn, biz deyirik ki, management haqqında bir tutaq ki, necə deyək, məqalə yazaq veya oxuyaq, araşdıraq. Hər hansı bir məqaləni seçirik rəskədə. Burada müəyyən belə deyək, abstract var. Həmçinin Harvard Üniversitesində məsusdur. Harvard Business School. Yəni, məqalənin özü burada yəqin ki, almaq lazımdır. Amma biz də abstraktını oxuya bilirik və abstraktı oxuyub, əgər uyğunsa ala bilərik. Amma buradan biz cümləni başa düşmürsə, o zaman ne eləyəcək? Deməli, burada cümləni seçəndən sonra görürük ki, iki dənə düymə açılır. Yəni, bunu seçirik artıq. Burada, məsələn, görürük ki, ingilisindən, türk dilinə yəni, cümləni tərcümə edir. İstədiyimiz dili seçə bilərik buradan. Turkish yox, məsələn, burada Azərbaycan dili də var, Baskların, İspanyada dilləri var. Bir çox dillər var, istədiyimiz dilə tərcümə edə bilərik. Və ya bu hissəni, məsələn, Alman dilində, Afrika dilində nəsə yazılıb, biz başa düşmürük. Çin dilində yazılıb, başa düşmürük. Buradan seçirik, istədiyimiz dilimiz hansıdır və hansı dildən hansı dildə tərcümə etmək istəyirik. Bunları yazdıqdan sonra istəyir, burada sözü yazırıq və tərcüməsini görürük və ya burada cümləni seçirik və ya hətta bütün paragrafı seçərək də cümlənin mənasına baxa bilirik ki, burada hansı dildə. Yəni burada Azərbaycan dilinə tərcümə olunur. Hansı dilə istəyirsə çevirə bilərsiniz. Deməli, bundan əlavə orada da deyildiyi kimi, YouTube-da da hətta biz videoları baxa bilərik. Və onların tərcümələrinə baxa bilərik. Məsələn, burada indi YouTube-dan managementlə əlaqəli görək hansı videolar çıxıb, TEDx-də olsun. Belə bir yəni, videoya baxıb görək bu sözləri, cümlələr necə tərcüməsini tapmaq olar. Deməli, burada var məsələn, Stop Managing Start Leading Hamzə Xan və ya How to Break Bad Management. Qulaq asırıq bir videoya. Burada məndə reklamlar yükləndiyi üçün biraz gec açılır YouTube. Ona görə buna əlaqəli yəni,
müəyyən extensionlar var, hansı ki o reklamları aradan qaldırır, onları da yükləmək lazımdır. O haqda, yəni bir növbəti videoda artıq yükləyəndən sonra göstərəcəm. Şimdi necə eləmək olar ki, Google'da, YouTube'da reklamlar açılaraq bizə mani olmaz. Bu closed captions və ya subtitle dediyimiz alt yazılardır. Buna vuranda aktivləşir və indi biz ekranı böyütək və kompüterin səsini də sizinlə bölüşək ki, işləsin. It's like hours and more like days, but that's not the point. The point is sometimes... Məsələn, burada hansısa bir sözü başa düşmür. Tutaq ki, step nədir və ya enough nədir. Gördüyünüz kimi sözün üstünə gələndə söz sarı rəngdə işarətlənir. Və üstünə bastıqda artıq bu sözün tərcüməsini izah edir burada ki, sözün definition, yəni mənası budur. İstədiyimiz sözün üstünə vurub mənasını belə bu şəkildə baxa bilərik. Amma bir də burada üç nöqtə var gördüyümüz kimi. Open transcript ediriksə, transcript-də açdıqda burada artıq nə sözlər var burada, bunların hamısını görmək olur, yəni bu videoda. Buradan istəsə bu zaman görünməsin, saniyələr, dəqiqələr. Toggle time stamps eləsin, birbaşa cümləni mənasına baxa bilərik. Cümlələri seçirik buradan, istəyiriksə hamısını və ya bir hissəsini və buradakı düymələrdən birinə bayaq yüklədiyimiz deməli, extensionların dilinin vasitəsilə mənasını Azərbaycan dilində görə bilərik. Və hansı dildə istəyiriksə, rus dilində, türk dilində, yapon dilində, hər bir dildə bunları tərcümə etmək olar. Bu, başa düşmək üçündür. Yəni ki, bu, qulaq astığımız yerlər başa düşmək üçün və ya üstündə sözün iki dəfə düyməyin üstünə basanda, sözün üstünə basanda orada mənasını göstərir ki, mənası filandır. Bu şəkildə, yəni anlayış bir də var, biz əgər təkcə anlamaq yox, istəyirik ki, öyrənək. Yəni bu sözü necə istifadə edirik, yazıda və ya danışıqda, buna baxaq. Bununla əlaqəli hansı vasitələr var, ona baxaq. Deməli, birinci saytımız YouGlish-dir. Yəni ki, YouTube və English sözünün birləşməsindən əmələ gəlir. Tutaq ki, biz buradan, məsələn, accounting və ya appropriate, primary sözünün mənasını öyrənmişik, amma bilmirik ki, necə istifadə edək. Bunu kopyalayırıq, Ctrl-C düyməsinə basaraq və ya buradan mouse vasitəsilə və gəlirik YouGlish web səhifəsinə. Burada onu paste, yəni yapışdırırıq. Burada gördüyümüz kimi all var, US var, UK, yəni Amerika aksenti, Britaniya və Avstraliya. Say it vurduqda primary sözü baxıb 29633 dəfə akademik məqalələr, akademik danışıqlardan My primary guide akademik danışıqlardan yəni götürülüb YouTube-un müxtəlif belə deyək videolarından buradan YouGlish özü platforma olaraq çəkir videoları, hansı ki o söz orada istifadə olunur. Burada, yəni istəsək, Britaniya və Avstraliya aksenti üzrə də baxa bilərik. Məsələn, Avstraliya aksenti üzrə 1113 dəfə bu söz istifadə olunub. Baxaq görək. Məsələn, novel coronavirus ilə əlaqəli buyur. Yəqin ki, oranı o sahə üzrə, New South Wales üzrə, yəqin tip üzrə expert idi və ya o bölgənin başçısıdır. Kimsə, yəni panel danışığı verir. Həmçinin indiqlasacılana burada alt yazılarını da görürük. Burada YouTube-un da alt yazısı var, burada da var, amma fərqi nədir onu izah edəcəyik. I've contacted the Primary Health Networks and Primary Health Networks, burada gördüyümüz kimi Avstraliya aksenti. Yəni, Avstraliya aksentində danışıq. Bu sözün üzərinə vurduqda isə, məsələn, primary sözü biz baxırıq, baxmayaraq ki, amma digər sözlərin üzərinə vursaq, eyni funksiyanı yerinə yetirəcək. Primary sözünə baxaq biz. Üstünə iki dəfə övü, bir dəfə daha doğrusu vurduqda sözün. Burada sözün mənasını görürük. Məsələn, sifət kimi istifadə olunur 8 mənada. Həmçinin isim kimi bu mənalar istifadə olunur. Primary əvəzində digər hansı sözlər istifadə oluna bilər sinonim olaraq. Bunlara baxa bilərik və həmçinin bu sorsları, yəni ki, qaynaqları qeyd olunmaqla
digər web səhifələrinin bu sözün mənası necə izah olunur, hansı collocationlarla bunları görə bilirik. Və ən əsası da bizə yazılı olaraq bu sözün istifadə olunduğu müxtəlif cümlələr verir bizə. Məsələn, biz buradan seçək bir cümləni və onu kopyalayaq. Burada yəni digər videolara, digər videoya keçmək üçün bu düymədən istifadə edərək, gördüyünüz kimi 1113 video var burada. Bu düyməyə basaraq digər videoya keçib başqa Avstraliya aksenti qulaşa bilərik və ya istəsək Britaniyalı və ya Amerikalı aksenti ilə bu söz necə istifadə olunur, qulaşa bilərik. Yəni. Həmçinin digər bir sayt isə bizim istifadə edə biləcəyimiz Voki saytıdır. Burada yəni həm uşaqlar, həm böyüklər üçün istifadə olunur. Məsələn, burada xarakter seçə bilərik. İstəyirik ki, məsələn, burada başqa biri olsun, başqa, məsələn, insan olsun və ya yəni istədiyimiz bir cizgi filmi qəhrəmanı ola bilər. İstəsək bu adama geyim, yəni geyimini dəyişə bilərik, yəni kostyumlu olsun və ya çepkası olsun və ya olmasın. Bu artıq yəni sadə belə deyək şeylərdir. Uşaqlar üçün də saç düzümünü dəyişə bilərik, adamın istədiyimiz formaya sala bilərik. Varsa əgər seçənəklə. Amma bizə əsas lazım olan yəni bu background falan yox, bu voice hissəsidir. Stare her towards outfits that would both flatter her and be office appropriate. Stare her. İndi bu burada söz kopyalayırıq cümləni və play düyməsinə basdıq da burdakı cümləni yəni primary söz necə tələffüz olunacaq? Julia, Amerikadan Julia tərəfindən onu qulağa asacaq. It was clear that he would enter the primary with a massive financial advantage. Burada ən yaxşı funksiyalarından biri, avantajlarından biri odur ki, burada bir çox aksentlər var. Avstraliya aksenti, Amerika aksenti ilə müxtəlif bölgələrin Amerikanın bu cümləni yəni siz üçün pronounce, yəni tələffüz edir. Həmçinin Britaniya var və ya Şotlandiyadan və ya həmçinin burada deməli Hindistan aksenti belə var, yəni müxtəlif aksentlərlə. Məsələn, baxaq maraqlı gəlsin. Lakshmi Hindistandan bu cümləni necə tələffüz edərdi? Buna baxaq. It was clear that he would enter the primary with a massive financial advantage. Tabii Hind aksentidir. Yəni bu kimi belə deyək, vasitələrdən istifadə edərək biz artıq ingilis dilində həm danışığımızı inkişaf elətdirə bilərik. Yəni, danışığı necə inkişaf elətdirəcək bu şəkildə? Burada artıq spesifik olmaq lazımdır. Bir adam üzərindən, bir aksent üzərindən getmək lazımdır. Həm Amerika, həm Avstraliya aksentinə qulaq asaraq danışığımızı gücləndirə bilmərik. Birinə qulaq asırıq, məsələn, bu cümlədən qulaq asdıq, istəyirsə ki, əgər Britaniya aksenti ilə və ya İrlandiya aksenti ilə danışaq, hansını seçirik və bu cümlələri kopyalayırıq Yuglish saytından. Burada, yəni, bayaq baxdığımız kimi 9 cümlə var idi. Example, yəni nümunə cümlə seçirik o cümlələri və bura bir-bir kopyalayırıq və Amerikalılar və ya Britaniyalı hansı aksentlə danışmaq istəyirsə qulaq asırıq bir neçə dəfə. Hər qulaq asırıqdan sonra da çalışırıq orada dediyi tonla, streslə və tələffüz qaydalarla eyni şəkildə tələffüz edək. Əgər biz bunları bu şəkildə, davamlı şəkildə eləsək, yəni bizim bu danışıq qabiliyyətimizə də inkişaf elətdirəcək. Amma müxtəlif aksentlərə qulaq asmaqla həm burada, Voki-də, həm də Yuglish-də bizə nə faydası olacaq? Bizə faydası olacaq ki, biz listening, yəni dinləmə qabiliyyətimizi inkişaf elətdirəcək. Bundan əlavə, Kanada ilə əlaqəli bəzi proqramlar var, Amerika ilə əlaqəli həm immigrasiya, həm təhsil proqramları var. Bununla əlaqəli də digər videolarımıza baxa bilərsiniz. Orada yəni həmçinin subscribe ola bilərsiniz bu videolara və bizim kanalda artıq bunları izləyə biləcəksiniz. Subscribe və notification düyməsini aktivləşdirsəz, yeni videolar çıxdıqca siz də bu məlumatları görəcəksiniz. Hələlik xoşça qalın, inşallah gələn videolarda görüşənə qədər.